Cənazə namazı qılırlar. Yəni sizi də yada saldılar. Göndərənlər üçün, ölənləri üçün salavat çəkdilər. Kim zəhmət çəkib. Dedilər, maddi, fiziki, mənəvi hər kim zəhmət çəkibsə, ölənləri üçün salavat göndərdilər. Yenə sağ olsun Amur Azərbaycanlılar qrupu, qardaşlarımız, həmvətənlərimiz. Allah canlarını salamat eləsin. Hər bir işdə fəal iştirak eləyirlər. Deməli, qardaş Mir Camal, Allah rəhmət eləsin, Lənkəranın Digah kəndindəndir. Orada rəhmətə gedib Amurda. Amurda yaşayan Azərbaycanlılarımız, Amur Azərbaycanlılar qrupunun kollektivi, uşaqlar başda Yalçın olmayla zəhmət çəkiblər, yola salıblar, cənazəni yola salıblar Lənkərana. Allah köməkləri olsun.